səmanı qoru, özünü qoru, azon təbəqəsini qoru. İnsan həyatının qorunması qədər mühüm olan azon qatı mühafizəsinin devizi 16 sentyabr 1994-cü ildə Beynəlxalq Azon Təbəqəsinin Mühafizəsi gününün əsas şüarına çevrildi. Səbəb, BMT Baş Assambleyasının bu günün Beynəlxalq Azon Təbəqəsinin Mühafizəsi günü elan etməsi oldu. Viyana Konvensiyasında əks olunan azon təbəqəsinin qorunması məsələsi beynəlxalq təşəbbüsdür. Protokolda iştirakçılar tərəfindən öhdəliyə götürülmüş müəyyən hədlər azon dağıdıcı maddələrin istehsalı və istehlakının tamamilə dayandırılması müəyyən olunub və sözü gedən konvensiyaya 173 dövlət qoşulub. Bəs bugünün təsis olmasının səbəbi nədir? Məlumat üçün bildirək ki, azon qatı günəşdən gələn ultrabənövşəyi şüaları udur, onların yer səthinə çatmasının qarşısını alır. Azon qatının dağılmasında antropogen faktorun rolu elmi dairələrdə daha çox təhlükə mənbəyi kimi müzakirə olunur. Elə buna görə də yer kürəsində olan bütün canlıları ultrabənövşəyi şüalanmadan qoruyan azon qatının qorunması dünya ölkələri üçün birinci dərəcəli problemlərdən sayılır. Azon atmosferin əsas hissəsini təşkil edir. Yer kürəsinə daxil olan ultrabənövşəyi şüaların qarşısını bu təbəqə alır. Bu təbəqədə dəlik əmələ gəlib. Həmin dəlik alimlərin araşdırmalarına görə Antarktida üzərində Afrika qitəsi boyda bir ərazini əhatə eləyir və bu dəlik vasitəsilə artıq günəş şüalarında olan ultrabənövşəyi şüalar birbaşa olaraq dünyaya daxil olur. Bunun nəticəsində də buzlaqların ərməsinə səbəb olur. Bunun nəticəsində də kiçik ada dövlətləri yox olmaq təhlükəsi ilə üz-üzədir. Hazırda azon təbəqəsinin müşahidəsi ilə NASA, Ümumdünya Meteorologiya Təşkilatı, həmçinin Kanada, Böyük Britaniya, Yeni Zelandiya və digər ölkələrin çoxsaylı təşkilatları müntəzəm olaraq məşğul olurlar. Azon dağıdıcı maddələr ki var, istifadəsinin qarşısını alması üçün 1985-ci ildə Viyana Konvensiyası qəbul edilib və bu konvensiyanın 1987-ci ildə də Montreal protokolu imzalanıb. Ölkəmiz bu protokola, eyni zamanda konvensiyaya qoşulmuş ölkələr sırasındadır. Eyni zamanda ölkəmizdə də bu istiqamətdə qanun qəbul edilmişdir və Nazirlər Kabinetinin qərarına əsasən həmin maddələrin siyahısı müəyyən edilmişdir. Və bu siyahıya əsasən azon qatını dağıdan həmin maddələrin ölkəyə idxalı və ixracına ciddi şəkildə nəzarət başlamışdır. Araşdırmalara görə, azon qatının azalmasına səbəb stratosferə düşən və texniki fəaliyyətin nəticəsi olan kimyəvi birləşmələrdir. Azon qatının azalması faktor realdır və bu azalma son 20 ildə təxminən 2% təşkil edir. Azot oksidlərinin atmosferə buraxılmasını azaltmaq üçün tədbirlər görülür, sazişlər bağlanılır. Lakin yer kürəsində həyat davam edir və azon qatını normal vəziyyətə çatdırmayana qədər bütün canlılar bu problemlə bağlı mənfi fiziki təsirlərə məruz qalacaq. Belə şəraitdə azon qatının vəziyyəti ilə əlaqədar məlumatlar almaq, xüsusilə qeyri-məqbul günlərdə davranış qaydalarına əməl etmək vacibdir. Könül Rəhim Aydın Əvəroğlu, Səhər Çağı.